tanış olmuşuq. Adınız nədir? Adım Vüqardır. Vüqardır, elə mənim qardaşım ağlındadır Vüqardır. Hünər. Siz hansı rayondansınız? Ağdamı Şelli kəndi. Ha, Şelli. Mənim bəs orada Şelli Şəmil var idi. Oğlu Elburuz. O Şelli, Qaradağlı, Qasımlı, Qurtlar hamısı mənim oylağım, toylar olanda mən çalardım orada. Orada yaxşı o Şirastan var idi. Ondan sonra Yaqub əmi var idi. Uşaqlar vardı, Nazir, ondan sonra Manaf. Allah onların rəhmətə gedənlərinə rəhmət eləsin. Özlərinə can sağlığı versin qalanların. Bir dənə şey çalaq. Ondan sonra onu aparıb YouTube'a qoyacağım. Mən bugünkü günü bir tarixdir ki, sən bir çöndər o Cıdır düzünün o tərəfində diz çək ki, qoy bilinsin ki, burada doğrudan da biz olmuşuq. Çok güzel. Bu bir tarixdir. Bu günləri 25-i noyabr 2025-ci il. Bu bir tarixdir ki, hələm adamın əlinə düşməz. Sonra bizi qutarandan sonra o yollar da səki qoy görsünlər dağlardan nətər. Zəfər yolu nətər gəlibdir bizə. Allah hərbiçilərimizə can sağlığı versin, şəhidlərə rəhmət eləsin, qazilərə can sağlığı, hərbiçilərə can sağlığı, polisləri qorusun. Niyə ki, hərbisiz, polissiz həyat yoxdur. Allah hamımızı salamat eləsin. Onlar bizi qorusun, biz də onları Allah korusun, onlar da bizi korusun. Şuşuya gelip Qarabağ şikəstəsi. Ağsaqqal, üzr istəyirəm. Allah sağ can sağlığı versin. Allah sənin kimi ağsaqqalları Allah sizdə sağ olun. Azərbaycandan, Ağdamdan əski eləməsin. Sağ olun, var olun. Biz də gənclərin Çox gözəl hesabına. ideya, çox gözəl bir Biz təklif. gənclərin hesabına bu günləri görmüşük. Allah şəhidlərə rəhmət eləsin. Qalanlara, qazilərə can sağlığı versin ki, prezidentimiz başda olmaqla bizə bu şəraiti yaradı. Düzdür, gələndə biraz çətin yollarla gəldim, ona görə ki, Eybi yoxdur. amma dəxli yoxdur, dəyər bu gəlməyə. Bizdən də çətin yollardan keçən olub burada. Ne bir Ha.
bəsdir. İndi bağla.